Görəsən bizim nənə və babalarımız ağlına gətirərdimi ki, çörək nə vaxtsa sağlamlığın düşməni elan olunacaq. Son vaxtlarda glutensiz çörək dəbdədir. Qənnadı məhsullarından imtina sağlam həyat tərzinə doğru mühüm addım kimi qiymətləndirilir. Minlərlə bloger sosial şəbəkələrdə paylaşır ki, çörəkdən imtina etməklə özünə ən böyük yaxşılığı edib. Onların nəticələri heyrət doğurur. Dəri yaxşılaşır, çəki azalır və bədən enerji ilə dolur. Bəs görəsən bütün bunlarda həqiqətlər varmı? Bu videoda sizlərə çörəkdən imtina nəticəsində orqanizmdə baş verən dəyişiklikləri təqdim edəcəm. Ağ və qara çörək. Çovdar çörəyi və yulaf məhsulları barədə heç bir şübhə yeri yoxdur. Belə bir məhsul bədən üçün faydalıdır. Təəccüblü deyil ki, qara çörək və su ilə dolanan adam uzun ömürlü olur. Amma ağ un tamamilə fərqli bir hekayədir. 20-ci əsrdə un unikal şəkildə istehsal olunmağa başladı və keyfiyyəti əhəmiyyətli dərəcədə azaldı. Odur ki, yüksək dərəcəli undan bişmiş ağ çörəkdən imtina etməyi şiddətlə tövsiyə edirlər. Niyə? Açıqlayım. Birinci səbəb: faydasız məhsul. Əvvəllər buğda taxılı vitaminlərlə zəngin idi, amma indi emalı prosesində onun bütün qida dəyəri una çevrilməsi ilə yox olur. Ən yüksək dərəcəli un yalnız 30% faydalı maddələrin saxlanmasını təmin edir ki, bu da 2 həftədən sonra aktiv olmur. Yüksək dərəcəli adlandırılan yararsız ağ tozdan çörək bişirirlər. İkinci səbəb: dadı. Ağ çörəyin heç bir dadı olmadığını qəbul edin. Ancaq çoxunu cəlb edən məhz budur. Bu onunla istifadə edəcəyiniz məhsulların dadını qiymətləndirməyə mane olmur. Ət, şorba, pendir. Amma taxıl məhsulları kimi dadını yaxşılaşdırmır da. Üçüncü səbəb: toksinlər. Müasir dünyada buğda böyük miqyasda yetişdirilir. Daha bol və daha sürətli məhsul almaq, müxtəlif gəmirici və göbələklərdən xilas olmaq üçün torpağa kimyəvi maddələr səpilir. Unun daha bəyaz olması üçün istehsalçılar yuyulma prosesində də eyni maddələrdən istifadə edirlər. Benzoil peroksid, sodium və kalsium pirosulfat və xlor dioksid. Odur ki, çörəyin hansı undan hazırlandığını həmişə müəyyən etməlisiniz. Rafinə edilmiş yoxsa təbii. Rafinə edilmiş un dediyim bütün proseslərdən keçir. Dördüncü səbəb: dəri üzərində qaşınma. Əgər un məhsullarından çox istifadə edirsinizsə, bu əlbəttə ki, ilk növbədə dəriyə təsir edəcək. Dəridə qaşınma, səpki və sızanaq əslində çörəkdə olan gluten reaksiyasının nəticəsidir. Gluten praktiki olaraq bədəndən xaric olunmur və bağırsaq divarlarına yapışaraq ona zərər verir. Zamanla bu liflər faydalı maddələrin sovrulma funksiyasını pozur. Odur ki, kosmetoloqa getməzdən əvvəl rasionunuzu bir daha nəzərdən keçirin. Beşinci səbəb: həzm sistemi problemləri. Gluten burada yenə günahkardır. Bağırsaqdakı hüceyrələrin bütövlüyünü pozur və həzm sistemində bir sıra problemlər meydana çıxır. Taxıl çörəyində insan bədəni üçün vacib elementlər, xüsusilə liflər var və yüksək dərəcəli undan alınan məhsullarda bu elementlərin demək olar ki, heç biri yoxdur. Gündə yalnız 5-6 dilim tam taxıl çörəyi bədəni gündəlik liflə təmin edir. Bu lif miqdarını tərəvəz və meyvələrdən almaq istəyirsinizsə, 14 alma ya da 21 yer kökü, ya 25 pomidor və ya 2-3 kiloqram xiyar yemək lazımdır. 6-cı səbəb: qocalma prosesini ləngidir. Artıq başa düşdüyünüz kimi, çörəyin bütün tərkibi faydalı maddələrdən məhrumdur. Tərkibində heç bir faydalı maddə olmayan məhsul orqanizmin gəncliyini qoruya bilməz. Odur ki, onu sevənlər adətən yaşlarından daha yaşlı görünürlər. 7-ci səbəb: asıllıq. Çörək də zərərli maddələr kimi asıllıq yarada bilər. Təsadüfi deyil ki, unu ağ ölüm adlandırırlar. Unudulmamalıdır ki, un qanda şəkərin səviyyəsini və nəticə etibarilə insulin hormonlarının ifrazını artırır. Bir dilim qənnadı məhsulu yeməklə qanda şəkərin səviyyəsi sürətlə yuxarı qalxır, ancaq sonra sürətlə aşağı düşür. Nəticədə özünüzü yorğun hiss edirsiniz və yenidən canlı karbohidratlar yemək istəyirsiniz. Qanda şəkər səviyyəsinin belə bir kəskin qalxması diabetə gətirib çıxara bilər. 8-ci səbəb: piylənmə və artıq çəki. Sonuncu sözüm undan imtina etmək üçün əsaslı səbəb
ola bilər. Rasionundan çörəyi çıxaran insanların 70%-i ilk 2 həftədə sürətlə çəki itirir. Ən yüksək dərəcəli 100 qram un yalnız 0,6 qram lif ehtiva edir. Bütün qalan tərkib hissəsi ayaqlara, yanlara və qarın ətraflarına yağ şəklində toplanır. Çörəyin glikemik indeksi şokoladdan daha yüksək göstəriciyə malikdir. Çörək məhsullarının içərisində olan nişasta isə həzm sistemində sürətlə bölünərək qana qlukoza şəklində daxil olur. Bu da o deməkdir ki, az sonra yenidən aclıq hiss edəcəksiniz.